Yallah, assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Her birimizi uğurlu ve şişeti olarak Hazreti İmam Hüseyin Aleyhisselam'ın ziyaretinden salamlayırım. Bugün Kurban Bayramı günüdür. Bu münasibetle başta Uğur Treyva şirketimizin rehberliği ve bütün heyetinin adından her birinizi, halkımızı tebrik edirik. Allah kesilen kurbanları, edilen duaları, kılınan namazları kabul eylesin inşallah. Allah'a hamd olsun, zəvvarlarımızla geldik. Ali İbn Musa Rıza Aleyhisselam'ı ziyaret edildi. Bu büyük bir saadetdir, xoşbəxtçilikdir. İkincisi, Ərəfə gününü qeyd elədik. Həmd olsun Allah'a. Üçüncü sizə Qurban Bayramını burada qeyd elədik və Qurban Bayramı namazını qıldıq. Allah həqiqətən bu günlərdə, bu gözəl anlarda bizi İmam Rıza Aleyhisselam'ın ziyarətində qonaq elədiyi üçün Allah'a təşəkkür edirik. Allah qəbul eləsin. Allah hər birinizə Hazreti İmam Rıza Aleyhisselam'ın ziyaretini ve Ahl-i Beyt Aleyhisselam'ın ziyaretlerini nasip etsin inşallah. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu.